Bu şeir Suruş xanımın oğlu Qüdrətə olan sonsuz məhəbbətinə ithaf olunur. Beşiyində bir ulduz tək yatır o, ana qəlbi nurla dolur hər anı. Bir baxışı min bahara bərabər, sevgisi ilə o isidir dünyanı. Oğul üçün döyünən bu ürəkdə, sönməz ocaq, bitməz sevgi yaşayır. Zaman keçər, dəyişməz heç illərdə, ana eşqin sonsuzluğa daşıyır. O özünü küləklərə verər ki, balasına bir soyuq toxunmasın. Ömrünü də sipər edər yolunda, bir kölgə də çöhrəsinə qonmasın. Gözlərində gecələrin odu var, yuxusunu qurban verər bir aha. Oğlu rahat yatsın deyə hər zaman, rahatlığın sərər sakit sabaha. Qüdrət üçün çox arzuya xət çəkər, ona bir gülüş, bir təbəssüm yetər. Bir ana kəlməsini eşitsin deyə, Suruş ömrün bu sevgiyə həsr edər.